Qoç. Günə necə başladığınıza diqqət yetirin. Oyandıqdan dərhal sonra nəfəsinizi və hərəkətinizi bədəninizdə hiss edərək qısa bir isinmə və ya yumşaq uzanma edin. Sakit bir ritm və aydın düşüncələr saxlamağınıza kömək edən bu lövbəriniz olsun. Səhərinizi bədən baxımı ilə açdığınız zaman hər şey təbii və rəvan axar. Buğa. Özünüzü yaradıcı impulsla əylənməyə icazə verin. Bir şey çəkin, yeni bir yemək bişirin, nahar masasının parametrləri və ya geyimləri ilə sınaqdan keçirin. Nəticəni gözləmədən proses sərbəst və canlı olsun. Oynaq atmosfer gündəlik həyata istilik qatacaq və hərəkətin özünə sevinc gətirəcəkdir. Bu cür anlar ilham və həyat şövqünü ortaya qoyur. Əkizlər. Evinizə dəyişiklik nəfəsi gətirin. Təzə çiçəklər əlavə edin, stul düzəldin və ya dekorunuza yeni vurğu əlavə edin. Bu kiçik dəyişiklik tanış məkanda hərəkət və ilham hissi yaradacaq. Eviniz daxili vəziyyətinizi əks etdirdikdə nəfəs almaq və düşünmək asanlaşır. Xərçəng. Uzun müddətdir cəhd etmək istədiyiniz, lakin şübhələr üzündən təxirə saldığınız bir şey edin. Bu, yeni kitab, qısa onlayn kurs və ya yeni marşrutla gəzinti ola bilər. Maraq üçün kiçik bir addım təzə enerji açır və inamınızı gücləndirir. Qoy bu həftə dünyaya böyük maraqla əlamətdar olsun. Şir. Danışarkən səsinizin səsinə diqqət yetirin. Dəstək və ilham verən sözlər söyləyin və ətrafınızdakı əhval-ruhiyyənin necə dəyişdiyini müşahidə edin. Səsin özünə inam və hərarət mühiti yaratmaq gücü var, sözlər daxili gücü və özünə hörməti ortaya qoyur. Qız. Özünüzə daha yaxından baxın. Duruşunuza, nəfəs almanıza, üz ifadəsinə və bədəninizin vəziyyətinə diqqət yetirin. Səhər və axşam bədəninizin necə hiss etdiyinə diqqət yetirin və ona lazım olanı verin. Hərəkət, istirahət, uzanma. Belə zərif özünüdərk vasitəsilə daxili bütövlük hissi oyanır. Tərəzi. Yatmazdan əvvəl özünüzə bir neçə dəqiqəlik sükut və təklik verin. Pəncərənin yanında və ya zəif işıqda oturun, nəfəsinizin bərabər və sərbəst olmasına imkan verin. Bu sakitlik vücudunuzun günün gərginliyini atmasına imkan verir. Ertəsi gün səhər aydın baş və yüngül ürəklə oyanacaqsınız. Əqrəb. İlham verən insanlarla, dostlarla, həmkarlarla, həmfikir insanlarla daha çox vaxt keçirin. Birgə layihə, gəzinti və ya sadəcə söhbət təşkil edin. Həmfikir insanlarla görüşmək sizi enerji ilə doldurur və sizə yeni ideyalar verir. Həftənin sonunda etibarlı dəstək şəbəkəsinə sahib olmağın vacibliyini dərk edəcəksiniz. Ox atan. İnkişaf etmək üçün sizin üçün həqiqətən vacib olan bir sahəni müəyyənləşdirin və tələsmədən diqqətinizi ona yönəldin. Bu, şəxsi layihə, biznes təşəbbüsü və ya sistemləşdirmə tələb edən yeni ideya ola bilər. Başladığınız işi sakitcə davam etdirdiyiniz zaman davamlı inkişaf və güc hissi yaranır. Bu həftə irəliyə doğru hərəkətin ardıcıllıqdan gəldiyini göstərəcək. Oğlaq. Özünüzü marağınızı artıran və perspektivinizi genişləndirən bir mövzuya dalın. Bu, bir kitab, film və ya təcrübəsi hörmət tələb edən biri ilə söhbət ola bilər. Bu yeni məlumat sizə tanış vəziyyətlərə fərqli baxmağa kömək edəcək. Həftənin sonuna qədər dərinlik və sakitlik hissini hiss edəcəksiniz. Dolça. Özünüzə tanış problemi həll etmək üçün köhnə üsuldan əl çəkməyə icazə verin. Fərqli prizmadan baxın, dərhal nəticə axtarmadan yeni bir yanaşma sınayın. Bəzən metodun dəyişdirilməsi yeni imkanlar açır və daxili gərginliyi aradan qaldırır. Təzə perspektiv, yüngüllük və daxili yenilənmə hissi gətirir. Balıqlar. Axşamınızı sevdiyiniz insanla sakit söhbətdə keçirin. Diqqətinizi yayındırmayan bir anı seçin və rahat bir atmosfer yaradın. Bir stəkan çay üzərində, gəzintidə və ya sadəcə bir-birinizin yanında. Yavaş danışın, diqqətlə qulaq asın və sözlərin təbii axmasına icazə verin. Bu cür söhbətlər isti əlaqə yaradır, münasibətlərinizi canlandırır və zənginləşdirir.